Bu filmdə Yunus Əmrə sənin leyin yaşdadır. Onunla dost olmaq istəyirsənmi? Dostlar, mən Yunus Əmrəyəm. Təsəvvüf şeirinin ən vacib təmsilçilərindən biriyəm. Alim və xalq şairi olaraq bilinirəm. Uzun bir ömür sürdüm. Şeirlərimi aydın bir türkçə ilə yazdım. Həyat anlayışım qısa dünya həyatının müvəqqətiliyində qəlb sındırmadan tolerantlıq və yaxşılıq içində qardaş kimi yaşamaq olmuşdur. Bu səbəblə əsrlərdir yaşamğa davam edirəm. 1240-cı ildə Orta Anadolu dağlarından oldum. Yaşıdarlarımla böyüklərimiz kimi səhər açılan da oyanar, əkinçiliklə məşğul olardıq. Axşam vaxtı böyük-kiçik bütün kənd xalqı yığılar, yanan ocağın ətrafında oturub danışılan hekayələrə həyəcanla qulaq asardıq. Ən böyük əyləncəmiz əllərimizlə etdiyimiz kölgə oyunları idi. Manqol istilası və qıtlıqlara görə çox çətin bir uşaqlıq yaşamışdıq. Lakin hər birimiz böyüklərimizdən qətiyyəti və mübarizəni öyrənmişdik. Babam mənə əsili gedin çətin vaxta bilindiyini, çətinliklərlə bişərkən qonşularımızla birlik olmağı, paylaşmağı, səf edənə tolerant davranmağı öyrətdi. Qıtlıq səbəbiylə 20 yaşımda Anadolu'nun mənəvi memarı Hacı Bektaş Vəliyə buğda istəmək üçün getdim. Orda buğda yerinə biliyi seçərək özümü dərğaha həsr etdim. Artıq vəzifəm Tapduk Əmrənin dərğahında odun daşımaq idi. İnsanlar çətinliklər qarşısında mübarizə ilə inkişaf edirlər. Mən də düz 40 il dərğaha odun daşıdım. Dərgahda elm öyrənən hər tələbənin bir vəzifəsi var idi. Mənim də vəzifəm dərgahın yandırmaq üçün olan odun ehtiyacını təmin etmək idi. Müəllimimi çox sevmiş, dərgahı evim kimi mənimsəmişdim. Dərslərimə çox çalışır, mənə verilən işləri diqqətlə yerinə yetirməyə cəhd edirdim. Yığdığım odunların belə ən uyğun olanını seçdim. Təbiətə və canlılara zərər vermədim. Tatlı qəmrə mənə düzgün insanın ilk vəzifəsinin nə olursa olsun ədalətli, səxavətli, tolerant və mərhəmətli olmalı olduğunu dəyərdirdi. Bu fəzilətlərin üstünə nə qoyarsan qoy, düzgün olacağını məsləhət görürdü. Mən də həyatımı bu dəyərlər üstündə qurub şeirlərimə bu gözəllikləri yansıtdım. Məharət gözəli görə bilməkdir, sevməyin sirrinə çata bilməkdir. Dünya aləm ham bunu bilsin ki, ən böyük ibadət sevə bilməkdir. Düzgün insan səhv etməyən deyil, etdiyi səhvdən tez dönəndir. İnsan əvvəlcə özünü tanımalıdır. Oxumaq və düşünmək özünü tanımağın ən yaxşı yollarından biridir. Biliyi paylaşmaq ən böyük fəzilətdir. Kürəyimdə heybəm, Anadolu'da bir çox şəhərdə birliklərimi paylaşdım. Qora Sana, Şama, İran və Azərbaycan'a getdim. Mövlana Cəlaləddin və Sarı Saltuk kimi bir çox dostum oldu. Yazı və şeirlərimi şagirdləmə və dostlarıma gözəl türk dili ilə yazdım. Onlara da türk dilimizi düzgün istifadə etmələrini məsləhət gördüm. Köhnə Anadolu türkçəsinin yaranmasında vacib bir rolu olan türk şairiyəm. Anadoluya türk dilinin yerləşməyini təmin edənlərdənəm. Gəlin tanış olaq. İşə asan edək. Sevək, sevilək. Dünya heç kimə qalmaz. Dostlar, insan düzgünlüyü həmişə həyatının mərkəzinə qoymalıdır. Düzgünlük insanın özündə başlamalıdır. Cümlələr düzdür. Sən düzsənsə, gerçəklik tapılmaz, sən əyrisənsə. Səbr etmək də düzgünlük qədər vacibdir. Səbir ən böyük fəzilətdir. Səbir et ki, əziz olasan. Səbir gözləyirsənsə məna taparsan. Səbirsiz şəxsin dincliyi xam, yük gəlməz ona axır sərəncam. Dostlarıma və yaxınlarıma dünyadakı məğrur olmağı, həmişə şey yaxşılıq etməyi, yaxşılığa qarşılıq gözləməməyi məsləhət gördüm. Allahı sevmək qulu sevməklə başlayır. Yaradanı xoş gör, yaradandan ötürü. Heçə qürdən uzaq duraraq bizi biz edən insani dəyərləri heybə kimi daşıdım. Onları insanlarla paylaşdım. Şeir və ilahilərim iki əsərdə birləşdi. Bunlar Divan və Risaletun Nusiyyədir. Şeir və ilahilərim yazıldığı tarix etibarı ilə dildən dilə gəzməyə, əzbərlənərək oxunmağa başladı. Osmanlı fəthləri ilə birlikdə türk islam coğrafiyasına yayıldı. Bu gün belə Anadolu'dan Balkanlara geniş bir coğrafiyada şeirlərim və ilahilərim oxunur. Sizə çatan 417 şeirim var. Bir gün şeirlərimə oxusanız, məni çox xoşbəxt edərsiniz. Son sözüm, heç səhv etməyən insan, heç bir şey etməyən insandır və həyatda ən böyük səf səhv, özünü səfsiz hesab etməkdir.